Üzrə hamınızı salamlayıram, hamınıza xoş gəldiniz deyirəm. Həyatın fərqində olaq adlı məsciddə seminar keçiririk. Mingəçevir şəhər məscidində toplaşmışıq. Bugün bizlər, mənim şəhid analarım da var burada, mənim analarım da var, bacılarım da, qızlarım da, hətta nəvələrim də məscidə toplaşmışdılar. Allah bizi səbr edən qullarından eləsin. Amin. Biz şəhid ailələri fərqli-fərqli etaplardan keçirik. Allah bizə dözüm versin. Etiraf edirik ki, sənə qarşı çox nankoruq. Nankorluq edirik Allahım. Günahlarımızı bağışla ya Rəbbim. Hər şey sənin üzərindədir. Allahım, bizi doğru yol göstər bizə. Bizi mələklər göndər, ürəyimizə su səpilsin. Dualarımızı qəbul et ya Rəbbim. Ya Rəbbimiz, hər şey sənin üzərindədir.